Xaçmaz şəhərində bədbəxt hadisə baş verib. Hadisə şəhər ərazisində yerləşən Məkan adlı kafedə qeydə alınıb. Xaçmazın köhnə Xaçmaz kənd sakini Əliyev Səhmana Habil oğlu kafenin ikinci mərtəbəsindən yıxılaraq ölüb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Meyit müayinə olunmaq üçün Xaçmaz Mərkəzi Rayon Xəstəxanasının morquna aparılıb. Faktla bağlı araşdırma aparılır.